Titana boa, dünyanın ən böyük və ən təhlükəli ilanı. Alimlərin araşdırmasına görə bu ilan 13 metre uzunluğa və 1 ton 140 kilo ağırlığa sahib olmuşdur. Günümüzdən təqribən 58-60 milyon il əvvəl Paleosan dövründə yaşamışdır. Demək olar ki, dünyanın hər yerində sümükləri tapılmışdır. Titana boanın sümükləri tapılmazdan əvvəl Guinness Rekordlar kitabındakı ən böyük ilan 10 metre uzunluğunda və 183 kilogram ağırlığında olmuşdur. Titana boanın sümükləri tapıldıqdan sonra isə rekord qırmış və Guinness Rekordlar kitabına düşmüşdür. Və Titana boanın sümükləri 2002-ci ildə kömür çıxarılan mədəndə tapılmışdır və əsasən Titana boanın ovunu, tısbağalar, timsahlar və balaca Titana boanlar təşkil edirdi. Dövrümüzdəki anakonda və pitonların uzaq qohumu olduğuna inanılan və alimlər tərəfindən Titana boa adlandırılan bu ilan əsasən zəhərsiz idi. Titana boa ovunu 281 kilogram təzyiq ilə sıxaraq öldürüldü. 22 min tonluq bu təzyiq Türkiyədəki Sultan Mehmet körpüsünün üstünüzə çökməsi ilə eyni qüvvədə olacaqdır.